Salam, hər birinizi xoş gördük. Efirdə mən, Ülkər Abbaszadə. Bugün olan xəbərləri diqqətinizə çatdırıram. Hesablama Palatası Zaur Hüseynovun 8 milyonluq maxinasiyasını ortaya çıxarıb. Bakı Metropolitenin qapalı səhmdar cəmiyyətində sədr Zaur Hüseynovun maxinasiyaları davam edir. Bu günlərdə Hesablama Palatası Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətində yoxlama aparıb. Əldə etdiyimiz məlumata görə, yoxlama nəticəsində 8 milyon manat yeyinti aşkarlanıb. Belə ki, Qapalı Səhmdar Cəmiyyətinin xərclərinin yer aldığı hesabatda Bakı metrosunun stansiyaları üçün təhlükəsizlik qapılarının alındığı və buna 8 milyon manat vəsaitin xərcləndiyi göstərilir. Lakin, Hesablama Palatasının yoxlaması zamanı məlum olub ki, təhlükəsizlik qapılarının alınması sadəcə kağızda qeyd olunub. Reallıqda isə bir dənə belə olsun bu qapıdan alınmayıb. Əvəzində 8 milyon manat xərclər simetasına daxil edilib. Qeyd edək ki, keçmiş sədr Tağı Əhmədovun gedişindən sonra Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinə sədr gətirilən Zaur Hüseynov ümidləri doğrultmayıb. Bu yeyinti faktı ilk dəfə deyil. Bakıdakı dəhşətli partlayışa görə vəzifəli şəxs həbs edilib. Dünən Bakı şəhərinin Binəqədi rayonunda baş vermiş dəhşətli partlayışla bağlı vəzifəli şəxs tutulub. Hüquq mühafizə orqanlarından əldə etdiyimiz məlumata görə, 3 nəfərin ölümünə səbəb olan güclü partlayışın baş verdiyi çayxananın yerləşdiyi Azertrans Servis Açıq Səhmdar Cəmiyyətinin sədri Haqverdiyev Eyyub Məmmədoğlu şübhəli şəxs qismində saxlanılaraq istintaqa cəlb edilib. Qeyd edək ki, Açıq Səhmdar Cəmiyyəti Əhməd Rəcəbli küçəsi 304 ünvanında yerləşir və həmin çayxananın idarənin həyətində fəaliyyət göstərdiyi üzə çıxıb. Qaz sızmasından baş vermiş güclü partlayış nəticəsində orada olan 4 nəfərdən ikisi hadisə yerində, biri isə xəstəxanada vəfat edib. Digər yaralının vəziyyəti ağırdır. Onu da qeyd edək ki, faktla bağlı Cinayət Məcəlləsinin 314.3 Səhlənkarlıq 2 və daha artıq şəxsin ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi başlanılıb. Daha bir şəhid ailəsinin acı durumu ortaya çıxıb. Ailə qaz borcunu ödəyə bilmədiyi üçün bir ildir qazsızdır. Dünən Azərbaycan-Ermənistan sərhəddinin Naxçıvan ərazisində döyüş tapşırığını yerinə yetirən əskər Tatarov Adil Əlioğlu şəhid olub. O, 28 yanvar 1999-cu ildə Axstafa rayonunun Qıraq Kəsəmən kəndində dünyaya göz açıb. Adil, Qıraq Kəsəmən kənd tam orta məktəbini bitirdikdən sonra 2017-ci ilin aprelində hərbi xidmətə yollanıb. Dünən dəfn olunmaq üçün öz kəndinə gətirilən şəhidin tabutunu insan seli qarşılayıb. Həddindən artıq yoxsul durumda yaşayan ailə qaz borcunu ödəyə bilmədiyi üçün bir ildir qazsız qalıb. Adilin şəhid olduğunu eşidən icra nümayəndəliyindən gəlib təcili qaz xəttini qoşublar. Ailənin başçısı Əli kişi dolanışıq üçün balıq ovu ilə məşğul olub, amma ədalət keşikçiləri bunu da ona çox görüblər. Onu qanunsuz balıq ovu ittihamı ilə tutublar. İşi məhkəmədədir. Hazırda ailədə heç kəs işləmir. Bakıda söküntü işləri aparan şirkət barəsində protokol təyin edildi. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin qaynar xəttinə Nəsimi rayonu, Mirqasımovla Azadlıq küçələrinin kəsişməsində söküntü işləri zamanı ətrafa toz dumanın qalxması və yaşıllıqların zədələnməsi barədə daxil olan şikayət Ətraf Mühitin Mühafizəsi Departamentində yaradılmış növbətçi qrup tərəfindən dərhal yerində araşdırılıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyindən verilən məlumata görə əraziyə keçirilən baxış zamanı sözgedən ünvanda söküntü işlərinin aparıldığı, təhlükəsizlik və sanitar normalara əməl olunmadığı, ətraf ərazilərə toz dumanın yayıldığı və bir ədəd safora ağacının zədələndiyi müəyyən edilib. Araşdırma zamanı Azadlıq Residence MMC tərəfindən pilot layihə çərçivəsində Nəsimi rayon icra hakimiyyəti başçısının sərəncamı əsasında ərazidəki mövcud qəzalı binaların sökülərək yerində çox mərtəbəli yaşayış binalarının tikintisi üçün söküntü işlərinin aparıldığı məlum olub. Mütəxəssislər tərəfindən ərazidə atmosfer havasının ölçülmə işləri aparılıb və tozun miqdarının normadan dəfələrlə artıq olunduğu müəyyən edilib. Azərbaycanlı icra başçısı işə avtobusla gedib gəlir. Kaş ki, bizim də belə icra başçılarımız olardı. Gürcüstanda azərbaycanlıların sıx yaşadığı Marneoli rayonunun icra başçısı Teymur Abbasov sadə həyat tərzi ilə diqqət çəkir. Teymur Abbasov işə və evinə daha çox ictimai nəqliyyat vasitəsilə gedir. İcra başçısının xalqın içində olması Gürcüstanda təqdirə layiq addım olaraq qəbul edilir. Bugünə olan xəbərlər bu qədər. Sağ olun, salamat qalın.